Şamaxıda 2-ci üzüm və şərab festivalına start verilib. Meysəri kəndində keçirilən festivalda müxtəlif bölgələrdən olan üzüm emalı və şərab istehsalı zavodları müxtəlif çeşitli məhsulları nümayiş etdirib. Festivala qatılan yerli və xarici qonaqlar sərgilənən məhsullarla milli mətbəxlə tanış olub, müxtəlif yemək növlərinin dadına baxdılar. Bildiyimiz kimi görürsünüz, artık ikinci dəfədir Şamaxıda üzüm festivalı keçirilir. Bu artık ənənə halını almaqda davam edir. Belə ki, əgər əvvəllər bizim paytaxtı Bakı şəhərində idisə festivallar, yalnız turistlər, yerli sakinlər, xarici qonaqlar orada cəmlənirdisə, son dövrlər artık biz bunu regionlarda görürük. Belə ki, Qubada Alma festivalı, bu yaxınlarda Göyçayda Nar festivalı olmuşdur. Bu festivalların düşünürəm regionlarda olması, həm regionlar xarici qonaqlarımıza tanınmasında, eyni zamanda regionlarımızın Azərbaycanda olan bu məhsulların istehsalındakı payını göstərir. Birincisi, orqanizasiya tərəfdən çox səliqəli keçib. Hər şey vaxtındadır, çox səliqəlidir, səviyyəsi hiss olunur. Bu birincisidir. İkincisi, ümumiyyətlə, inanırsınız, bir sözündən istifadə edəcəyim, məhribançılıq. O çox mənim üçün bu çox vacib bir sözdür. Və ümumiyyətlə, çox əla keçir, çox rahat keçir. Festival çərçivəsində musiqili proqram və müxtəlif əyləncələr təşkil olunur. Sərgi, əyləncə, piknik, suvenir, kulinari kimi zonaları olan festival ərazisində ziyarətçilər yerli və xarici istehsalçıların şərab məhsullarını degustasiya edib, həmçinin bəyəndikləri məhsulları ala biliblər. Şərab istehsalçıları, şərabçılıq turizmi ilə əlaqəli sənaye nümayəndələri, rəsmi və media nümayəndələri daxil olmaqla festivalda gündəlik olaraq mindən çox insanın iştirakı nəzərdə tutulub.